Azerbaycan, eşk olsun Azerbaycan halkına. Rusya'nın imkanlarını Selim'e tutaştırır. Diğer taraftan Rusya. Я отказался от двойников. Это было в самые тяжелые времена. Hoş gördük, hörmətli kanalımız izləyiciləri. Bu gündən etibarən həftə içi 5 gün 100% siyasət proqramı ilə qarşınızda olacaq. Proqramımızın ölkədə tanınmış siyasi xadimlərini, partiya sədrlərini, qələm adamlarını və fəalları görə biləcəksiniz. Kanal 13 azad və müstəqil media platformasıdır. Biz bu platformadan çalışacağıq ki, xalqın və cəmiyyətin maraqlı olduğu, onları qaranlıq qalan məsələlərə aydınlıq gətirək, bu məsələlərə işıq tutaq ki, gələcəyimiz də işıqlı olsun. Azərbaycan xalqı tarixinin ən çətin proseslərindən birini keçdi. Ötən il 44 günlük savaşdan sonra müxtəlif geosiyasi hadisələr, ölkə daxilində baş verən hadisələr və bu hadisələri analiz etməyə çalışan bir çox siyasi qüvvələr müxtəlif media orqanlarından bir ilə yaxındır ki, bu məsələləri həll etməyə çalışırlar. Biz də çalışacağıq ki, bu istiqamətdə bacardığımız qədər xalqımızı maarifləndirək. Bugünkü proqramımızın ilk qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Xoş gördük Sərdar bəy. Sərdar bəy, əvvəl bundan başlayaq ki, Nikol Paşinyan dünən Ermənistanın baş naziri belə bir açıqlama verdi ki, biz Azərbaycan və Türkiyənin istəklərini anlayışla qarşılayırıq. Hətta Azərbaycanın Naxçıvanla birləşmək istəyini də başa düşürük. Və bu istiqamətdə açıqlamalar verdi. Amma hər dəfəsində Nikol Paşinyan sonda belə bir mövzunu belə bir yerə bağlayır ki, məhz bu danışıqlar ATƏT-in Minsk qrupunda iştirak ilə həyata keçirilməlidir. Burada müsbət siqnalların olması ilə yanaşı, həm də illərdir sizin də dediyiniz kimi Azərbaycanın ziyanına fəaliyyət göstərən ATƏT-in Minsk qrupunun olmasına çalışmaq ziddiyyətli deyilmi? Və üstəlik də sizə elə gəlmirmi ki, bu Nikol Paşinyanın həm bu Minsk qrupu söhbətində, həm də kommunikasiyaların açılması söhbətində, bunun hər ikisində də Ermənistan maraqlıdır. Bu barədə fikirlərinizi zəhmət olmasa bizlə bölüşək. Əvvəl icazə verin, bu yeni veriliş münasibətlə sizi təbrik edeyim, uğurlar arzulayım. Ümid edirəm ki, bugün xalqımızın siyasi oyanış dövründə bu verilişdə öz layiqli yerini tutacaq və siz indiyə qədər siyasi təbliğatda boş buraxılmış o yeri tuta biləcəksiniz. Buna tam əminəm. O ki, qaldı konkret o sizin sualınız. Əvvəl onu deyim ki, Paşinyanın verdiyi bəyanatlar bir-birinə ziddiyyət təşkil edir. Bundan çox-çox qabaq Paşinyan demişdi ki, biz üçüncü tərəfin iştirakı olmadan Azərbaycan və Türkiyənin iki tərəfli əlaqələr qurmalıyıq. Hətta arada bir şayə də yayılır ki, Gürcüstanın vasitəsiliyi ilə Gürcüstanda Azərbaycan-Ermənistan danışıqları olacaq. Bugün isə deyir ki, tutaq ki, Minus qrupunun iştirakı ilə. Paşinyan öz aləmində özünü çox belə ağıllı, böyük bir siyasətçi kimi aparır. Əslində, baxsan, bizi şirinləşdirir. Naxçıvanla Azərbaycanın birləşməsi, güya kommunikasiyanın açılması. Bunun müqabilində Azərbaycanın ümumiyyətlə yaxına buraxmadığı bir ideyanı, bu Naxçıvanın Azərbaycana birləşməsi ideyasına implikasiyalı nədir? Minsk qrupunun bu prosesə daxil edilməz. Əgər doğrudan da sən Azərbaycanın və Türkiyənin dediklərini anlaqlı yanaşırsansə, burada vasitəçiyə nə ehtiyac var? Amerika, Fransa, Rusiya nə ehtiyac var? Zaten Rusiyada Amerika və Fransanın bu prosesə qoşulmasını istəmir. Azərbaycan qəti surətdə, Rusiyanın da hətta bu prosesə qoşulmasını istəmir. Əgər sən Azərbaycanın tələblərini yerinə yetirməyə hazırsansa, buyur, gəl oturaq, birinci Azərbaycan, Ermənistan, Azərbaycan sülh müqaviləsi imzalansın, ondan sonra Türkiyə sərhədləri açsın, bizə görə Ermənistanı tanımayan dövlətlər, Pakistan, məsələn, Türkiyə, Azərbaycan, Ermənistan dövlətini tanısın və biz yeni bir əməkdaşlıq müstəvisi açar. Amma əslində baxsan, Paşinyanın bu cürə bizə şirinləşdirici gələn o deməsi ki, biz Azərbaycan və Türkiyənin maraqlarını başa düşürəm. Bunun müqabilində Minsk qrupunun bura implikasiya deməsi o deməkdir ki, Paşinyan yenidən Dağlıq Qarabağın statusu ətrafında bir oyun oynamaq istəyir. Nəyə görə? Amerika Birləşmiş Ştatlarının bu yaxınlarda bəyanatı ortalıqdadır.
Güya Qarabağın statusu ilə bağlı. Güya Qarabağın statusu mənim olunmayana qədər bu bölgədə sülh mümkün deyil. Fransanın mövqeyi bizə məlumdur. 2-3 gün bundan qabaq Fransanın Ermənistandakı səfiri belə bir bəyanat vermişdi ki, neçə ki Dağlıq Qarabağın statusu müəyyən olunmuyub, bu bölgədə sülhdən danışmaq olmaz. Eləcə də Ruslar zaman-zaman buna oxşar müxtəlif bəyanatlar verirlər. Deməli, Paşinyanın əsas məqsədi Azərbaycanı şirinləşdirmək, aldatma, tora salma, Minsk qrupunu prosesə qoşub, ondan sonra onsuz da deyəcəklər ki, biz Zəngəzur dərzini açmaq üçün icra verməyiz. Amma artıq Minsk qrupu 30 il bizim başımıza açdı, oyunu oynamağa başlayacaq. Bu cürə hoqqabazlıqlar onu göstərir ki, yenə də Ermənistan rəhbərliyi səmimi deyil, erməni hiyləgərliyinə bizim xalqımızı, bizim rəhbərliyi aldatmaq üçün. Amma mən elə gəlir ki, artıq nə Azərbaycan xalqı həmin xalqdır, nə İlham Əliyevdir, əvvəlki kimi düşünmür. Ermənistanın bu təklif provokasiyadan başqa bir şey deyil. Əgər Ermənistan həqiqətən də Azərbaycan və Türkiyə maraqlarını başa düşürsə, biz də Ermənistanın mövcud olma maraqlarını başa düşürük. Ermənistanın bu bölgədə mövcud olma inkişaf etməsi müqabilində bizim şərtlərimizi Ermənistan yerinə yetirəcəyi təqdirdə heç bir vasitəçinin iştirakı olmadan Türkiyə və Azərbaycan Ermənistandan hər tərəfli əməkdaşlığa hazırdır və hazır da olmalıdır. Səhvəl bəy, siz deyən kimi, məsələn, bir müddət öncə əsirlərin dəyişdirilməsi prosesi baş vermişdi Gürcüstanın vasitəçiliyi ilə və hətta Azərbaycan hakimiyyəti də Amerikaya, Gürcüstan dövlətinə təşəkkürlərini bildirmişdilər ki, bu əsirlərin dəyişdirilməsi prosesində iştirak etdilər. Həmən Gürcüstan, mən səhv eləmirəmsə, səhər mən oxudum bunu xəbərlərdə, Gürcüstanın baş naziri bir bəyanatla çıxış edib ki, biz Azərbaycan və Ermənistan arasında iki tərəfli danışıqlar prosesində vasitəçi olmağa hazırıq. Yəni belə bir mən dedim axı bu barədə məlumat var ki, Gürcüstanda Azərbaycan rəhbərliyinin, Ermənistan rəhbərliyinin görüşü hazırlanır. Görünür, o, siz dediniz məlumatda bunu təsdiq edir. Bəli, təsdiq edir, amma siz deyən kimi həm də Amerika Birləşmiş Ştatları ATƏT-in Minsk qrupunun 3 üzvündən biridir. Onda burada belə bir təəssürat yaranmırmı ki, burada ATƏT-in Minsk qrupunun yenidən vasitəçiliyi həm də Azərbaycanın maraqlarına xidmət edə bilər. Əvvəlki formatda olmasa eləyə bilməz. Bir şey bilməliyim, bu siyasətdə özümüzü aldatmayaq. Minsk qrupu ona görə yaranıb ki, Azərbaycan ərazilərinin bir hissəsini bizdən alıb dinç yoluna, siyasətinə Ermənistana verilsin. Və 30 il digər ərazilərində ona görə işğaldan azad olunmasına Amerika, Rusiya, Fransa mane olurdu ki, məhz o əlavə işğal olunmuş zonada Dağlıq Qarabağın qoparılması üçün bir şərt idi. Biz artıq o şərti Ermənilərin əlinə almışıq. Heç kəs bizə deyə bilməz ki, Dağlıq Qarabağın işğal olmuş ərazilərin qaytarılması müqabilində siz status vermək güzəşdə gedin. Birincisi, onu deyim ki, beynəlxalq hüquqə görə ölkənin hər hansı bir hissəsində status verməsi həmin ölkənin daxili işidir. Daxili işlərə qarışmaq beynəlxalq hüquqla qadağan olunub. Nə Minsk qrupu, nə başqa bir dövlət bizə Dağlıq Qarabağla bağlı hər hansı bir status vermək təklif belə eləyə bilməz. Azərbaycan daxili işlərinə qarışmaqdır. Bilirsiniz, beynəlxalq hüquqda suveren bərabərlik hüququ var. Biz necə ki, Fransanın, Amerikanın, Rusiyanın daxili işlərinə qarışıb demirik ki, Texasa müstəqillik verin Amerikaya, demirik ki, Korsikaya Fransada müstəqillik verin, demirik ki, Rusiya Tatarstana müstəqillik verin, Çeçenistana müstəqillik verin, Dağıstana müstəqillik verin, hansı ki, o xalqlar da müstəqillik istəyir. Onlar da bizə Azərbaycanda yaşayan 10 min erməni hər hansı bir status verilməsini nə məcbur edə bilərlər, nə təklif edə bilərlər, nə də Azərbaycan dövlətinin və rəhbərin iradəsinə zidd bir mövqe ortalığa qoya bilərlər. Bu açıq-açığında beynəlxalq hüququn bir çox maddələrinin qobu surətdə pozulmasıdır. Bilirsiniz, beynəlxalq hüquqda hüquqi normalar iki kateqoriya bölünür. Birincisində imperativ normalar deyilir, yəni bu icrası məcbur olan dövlətlər tərəfindən normalardır. Bir də dispozitiv hüquq normaları ki, bunlar isə dövlətlərin könüllülüyünə buraxılıbdır. Onda istəyərlər bu hüququ tətbiq edir. O cümlədən milli müqəddəratı məsələsi dispozitiv hüquqdur. Yəni Azərbaycan hökuməti özü bilə hər hansı bir ərazidə hər hansı bir status vermək məsələsi. Biz artıq Dağlıq Qarabağa status vermişik. Xankəndi iqtisadi zonası. Bundan sonra da mən buradan da bütün siyasətçilərimizə, jurnalistlərimizə müraciət edirəm. Artıq nə Dağlıq Qarabağ məsələsini işlətmək lazımdır, nə başqa biz artıq Xankəndi iqtisadi zonasından danışmalıyıq. Çünki Azərbaycanda yeni bir idarə etmə siyasət həyata keçirir. Əvvəl Dağlıq Qarabağ problemi idi, indi də Qarabağ iqtisadi zonası rayonu problemidir. Yaxşı, burada dəyişən nədir? Sanki ad dəyişib ki, insanlarda belə bir başqa təsirat yaradır. Baxın, onda yaradır. Bu sualı ermənilərə verək. Nə fərq var, onda niyə Qarabağ deyim, Arçaq deyirlər? Onlar özlərinin o qondarma dövlətini eləncə adlandırmışlar. İqtisadi zonaların
Hər hansı bir müqəddəət təyin məsələsi hüququ yoxdur. Həm də iqtisadi zona özü elə kifayət qədər beynəlxalq hüquqda biziz indi vaxtımız az olduğuna görə mən bu milli müqəddəət təyin etmə hüququ ilə geniş danışmaq istəmirəm, ancaq qısa deyim ki, milli müqəddəət təyin etmə hüququ 4 etapdan ibarətdir. Birinci etapda hər hansı bir dövlət öz ərazisində yaşayan etnik qrupa digər vətəndaşlarla ayrı seçkili siyasəti həyata keçirmirsə, həmin azlığın özünü müqəddəət təyin etmə hüququ yaranmır. 2. Dövlət tutaq ki, hər hansı bir ərazidə özü o ərazidə yaşayan xalqın, etnik qrupun hüquqlarına tam təminat verə bilər. Bu zaman iqtisadi müstəqillik verir. Əgər iqtisadi müstəqilliklə də həmin zonada problem həll olunmursa, üçüncü etapa keçir. Bu zaman yerli özünü idarə etmə tətbiq olunur. Yerli özünü idarə etmə də kifayət qədər effekt vermirsə, onda tutaq ki, muxtar status alır, mərkəzi hökumətə bağlı. Bu da özünü doğrultmursa, onda milli müqəddəət təyin etmə hüququ işə düşür. Ermənilərin əsas kələyi ondan ibarətdir ki, bunlar milli müqəddəət təyin etmə hüququnun bütün bu mərhələlərinin hamısını qoyurlar bir qırağa, birbaşa axırıncı status istəyirlər. Bu bir. İkincisi də bu statusu istəmək üçün də gərək Azərbaycanda yaşayan erməniləri də həm özlərindən, həm bizdən bir fərqli xalq kimi təqdim edirlər. Ona görə Ermənistanda deyirlər ki, Dağlıq Qarabağ xalqı. İkincisi, ora bir ad qoymalıdırlar. Bizim qoyduğumuz addan fərqli, ki onların öz adıdır, Arça. Hansı ki, Ağacanyan bu yaxınlarda intervyu verdi, deyirdi ki, mənim anamın 91 yaşı vardı, baba, atam da o yaşlardı. Nə nənəm, nə babam, nə atam, biz Arçaq sözünü işləyirik. Arçaq sözünü biz 88-də ilk dəfə eşitmişik, nə olduğunu da bilmirik. Yəni, əgər doğrudan da bu xalq özünü Arçaq deyirsə, bu ərəcə Arçaq deyirsə, niyə bunu ancaq 88-də yaddağına düşüb? Bəs bu min illərdir burada yaşayıblarsə, niyə bu sözü işlətməyiblər və tarixdə də bu sözü? Bunu ermənilər necə ki, kasıb itin adını brilliant qoyan gibi, bunlar da ora bir Arçaq adı qoyublar və bununla da özlərinin o riyakar planı ki var, Qarabağı bizdən qopartmaq, deməli, xalq var orada, bir Azərbaycan və erməni xalqından fərqlidir. Hətta onlar deyirlər ki, bunlar ermənilərdən də fərqli xalqdır, yəni hay deyirlər. Əslində, olsa bu düzdür, türkdürlər onlar. İkincisi, ad qoyublar artsa, üçüncüsü də beynəlxalq hüququ tərif olunmuş orada. Bunu Amerikada, Fransada bilir ki, bu milli müqəddəət təyin etmə hüququ belə asanlıqla birbaşa verilmir. Milli müqəddəət təyin etmə hüququ bir proses olmalıdır. O prosesin hər bütün mərhələlərindən keçilməlidir ki, halbuki Azərbaycan elə birinci mərhələdə Dağlıq Qarabağda yaşayan ermənilərlə Azərbaycanın digər regionunda yaşayan ermənilərə eyni hüquqların verəcəyi ilə bağlı bəyanat verib və təminatı üzərinə gedib. Hə, biz o təminatı verək, orada ermənilərə əgər ayrı seçili siyasət aparsaq, onda o milli müqəddəət təyin etmə hüququnun ikinci mərhələsi başlaya bilər. Yəni, iqtisadi özünü idarə etmək, yerli özünü idarə etmək, ya muxtar status və s. Sən birdən-birə nəyə görə milli müqəddəət təyin etmə hüququ ortalığa qoyursan? Hansı statusdan söhbət ki? Zatən Xankəndi iqtisadi zona sözü bir statusdur. Biziz onu da verməyə bilərik Xankəndinə. Şura iqtisadi zonası yarada bilər, Xankəndin tabiliyyəyə ura bilər. Amma biz indi orada ermənilərin yaşadığını nəzərə alıb, Xankəndi iqtisadi zonası yaradırıq. Bu da elə milli müqəddəət təyin etmə hüququnun bir başlanacaq mərhələsidir, iqtisadi müstəqillik. Yəni, biz orada onların təsərrüfat müstəqilliyinə hər cürə şərait yaradırıq. Getsinlər, alverlərin eləsinlər, həm Azərbaycandan, həm Ermənistandan, həm Rusiyandan, nə bilirlər eləsinlər. Amma əgər biz onların oradakı iqtisadi fəaliyyətinə maneçilik törətsə, Azərbaycanın digər regionda yaşayan vətəndaşlardan fərqli iqtisadi şərait yaratsa, onda onların artıq yerli özünü idarə etmə hüququnda mübarizə şeyləri yaranır. Fikrimsadır nə deməkdir? Yəni, uzun illərdir ki, Azərbaycan tərəfi də bu milli müqəddəət təyin etmə hüququ ilə bağlı bu beynəlxalq proseduranı bir dəfə də gündəmə gətirməyib nəyə görəsə. Onlar elə birbaşa axırıncı statusdan yaşayırlar, Azərbaycan deyib ki, biz elə bir status verə bilməliyik. Halbuki, əgər doğrudan da bu proses Amerika, Fransa üçün maraqlıdırsa, elə birincisi beynəlxalq hüquqda nəzərdə tutulan o iqtisadi müstəqillikdən başlamalıdır. Yadınıza gəlir, Sovet hökumətə dağılanda Qarbaçovun birinci şərti nə idi? Respublikalara təsərrüfat müstəqilliyi verilsin. Azərbaycan başladı nefti özü satmağa, pambığı özü satmağa. Ondan sonra gördülər ki, iqtisadi müstəqillik ilə də artıq SSR-i saxlamaq mümkündür, onda siyasi müstəqillik məsələsi meydana çıxdı. Yəni bu məsələlər hamısı erməni hiləgərliyidir və biz bu hiləgərliyin də qarşısına beynəlxalq hüququdan çıxmalıyıq, özümüzdən nəsə uydurmamalıyıq və beynəlxalq prezidentdən istifadə eləməliyik. Nə zaman ki İspaniya Korsikaya verdi
müstəqillik. Nə zaman ki Amerika Texas'a müstəqillik verdi, nə zaman ki Fransa Anapuya, Korsika müstəqillik verdi, nə zaman ki Rusiya Çeçenistana, Tatarstana, Dağıstana, Sibirə müstəqillik verdi, onda gəlsində Dağlıq Qarabağda biz müstəqillik verək. Biz bunun əleyhinə deyilik. Sərdar bəy, bu hiləgər xalqınız erməni xalqının kifayət qədər böyük himayədarları da var. Bu himayədarlar hazırda regionda sıxışdırıldığı iddia edilir. Məsələn, qərb yönündə bir çox politologlar, şəxslər var ki, Rusiyanın regionda kifayət qədər ciddi şəkildə sıxışdırıldığını iddia edirlər. Amma nədənsə bu Rusiyanın hərəkətlərində sezilmir. Ya bunun əksi sübut olunmağa çalışır, ya da ümumiyyətlə buna cəhd kimi görsənir ki, biz sıxışdırmamışıq, biz yox burada regionda varıq. Buna münasibətimiz necədir? Əvvəla bizim bir məşhur atalar misalı deyə, itin sahibi var, qurdun da Allahı var. Bizdən türklər qurdun totemidir. Bizə sahib lazım, ermənilərə sahib lazım, bizə Allah lazım. Allah kifayət edir. Quranda da Allah Teala deyir, Allah sizə kifayət edir. Azərbaycan xalqı necə ki, öz Allahına üsyan eləmir, necə ki, dininə əməl eləyir, necə ki, Quranına sadaqətlidir. Bir düşmən belə bizim bölümümüzü biçə bilməz. O ki, qaldı verdiyiniz sualı, Rusiya zatən bütün qonşu dövlətlərlə müharibə vəziyyətini sıxışdırmaq siz nə deyirsiniz? Ukrayna müharibə vəziyyətindədir. Ukraynadan bir dənə transnasional layihə keçirə bilmir. Gürcüstanla müharibə vəziyyətində Gürcüstanla heç bir əlaqəsi, diplomatik əlaqələri yoxdur. Azərbaycanla müharibə vəziyyətindədir, çünki gəlib Qarabağı işğal edib. Moldaviyanın müharibə vəziyyətindədir, Moldaviyanın ərazisini işğal edib. Qazaxıstanla müharibə vəziyyətindədir, çünki Qazaxıstan ərazi idarə edib və s. və s. Siz bir dənə Rusiyanın sərhədində, Belarusiya istisna olmaqla, orada da Belarusiyada da hadisələr, Lukashenkonun qeyri-qanuni hakimiyyətə saxlanması ilə bağlıdır. Lukashenko gələcək təqdirdə Belarusiya Ukraynadan daha açıq şəkildə Rusiyanın əlaqələri qoparacaqdır. Və bu gün əgər Azərbaycanda, Laçında Türkiyə-Azərbaycan qoşunları təlim keçirsə, bu elə Rusiyanın sıxışdırılması deməkdir. Son 300 il ərzində Türkiyə ümumiyyətlə Qafqaza ayağını qoymuyor, bilərsiniz. Şimali Azərbaycan Rusiya tərəfindən işğal olunandan sonra bir 18-ci il istisna olmanın, onda da hakimiyyət boşluğu yaranmışdı. Türklər ümumiyyətlə Qafqaza ayağını qoymuyor. Bugün isə təkcə Qafqazda yox, həm də Orta Asiyada Türk bayrağı dalğalanır və hamı üzünü Türkiyəyə çevirir və Türk, yəni çünki hamı da Türkdür, öz Türklüyünü dərk edirlər və Turanın yaranması istiqamətində proses gedir. Bu baxımdan o beynəlxalq ictimaiyyətin dediyi tamamilə düzdür ki, Rusiya özünün intervensiya siyasəti ilə bütün qonşular tərəfindən təyinlənib, hamıya düşmənçilik siyasəti var, təbii ki, bu adekvat cavabda düşmənçilik olacaq. Bu da təklənmə deməkdir. Məsələn, müttəfiqi kimdir? Ermənistan. Ermənistanın özündə Rusiyanın əleyhinə görür nə qədər fikirlər var, nə qədər tendensiyalar var, nə qədər Rusiyanı ittiham edən fikirlər var. Hətta Ermənistan belə bugün Rusiyadan ayrılmaq istəyir, qopmaq istəyir. Yəni, kimdir Rusiyanın dost olmaq istəyir? Rusiyanın öz tərkibində olan xalqlar belə bugün müstəqillik istəyir. Dağıstan xalqları, siz izləyirsiniz, izləmirsiniz Rusiyanın tərkibində olan xalqların, blogerlərinin çıxışlarını. Mən Tatarstan blogerlərini, Başqırdıstan, Dağıstan, Çeçenistan blogerlərə qulaq asıram. Açıq-açığını mərkəzi hökumətə qarşı Rusiyanın apardığı daxildəki ayrı-seçkilik siyasətinə qarşı, dillərin sıxışdırmasına qarşı, xalqların asimilasiya edilməsinə qarşı çox böyük bir direniş var Rusiyada. O özü xarici təhlükədən çox-çox təhlükədir. Bir dövlət içindən məhv olar, qıraqdan məhv olmaz. Rusiyanı məhv edən, sıxışdıran daxili problemlərdir. Korrupsiyadır, insan hüquq azadlarının cobusunda pozulmasıdır, sosial-iqtisadi vəziyyətin getdikcə ağırlaşmasıdır və Rusiyada milli oyanışın, türk müsəlman xalqlarının özünü dərk etmə prosesinin oyanmasıdır. Bu üç proses Rusiyanın sıxışdırılması deməkdir. Azərbaycanın zaten Türkiyəni, Rusiyanı buradan sıxışdırılması sıxışdırma deyil. Rusiya daxilindən sıxışdırılır. Sərdar bəy, bunu bütün Rus liderləri hiss edir. Sizin Rusiya ilə bağlı, daxili vəziyyətlə bağlı dedikləriniz şübhə doğurmur əlbəttə. Amma mən verilişə başlamamışdan əvvəl Milli Məclisin deputatı Zahid Orucun bəzi fikirlərini gördüm. O TAR platforması ilə bağlı Türkiyə, Azərbaycan, Rusiya. Orada Türkiyə, Azərbaycan, Rusiya haqqında yaxşı sözlər deyib, mətiyələr deyib. Yaxşı, bəs əgər türk xalqları oyanırsa, ümumiyyətlə burada sizin dediyiniz kimi Turan Birliyinin yaranması perspektivindən söhbət gedirsə, Rusiyanın daxilindəki türk xalqlarının belə mövqeyi ortaya qoymağından söhbət gedirsə və bir məsələni də əlavə edeyim ki, iki gün əvvəl Kırımda Rusiya yüzlərlə adamı həbs edib
və ona ilk münasibət bildirənlərdən biri də Türkiyə hökuməti olub. Xarici İşlər Nazirliyi səviyyəsində münasibət bildirdilər ki, biz bu həbslərdən narahatıq. Ümid edirik ki, ən qısa müddətdə bu problem öz həllini tapacaq. Belə bir vəziyyətdə artıq Türkiyə ilə Rusiyanın münasibətlərinin belə deyək də açıq kontekstdə qarşı-qarşıya gəldiyini görürük. Yaxşı, bəs burada Azərbaycan hakimiyyətinin belə deyək də müdafiəçilərindən biri Zahid Oruc. Onun nə marağı var burada ki, deyək ki, tar belə elə... Baxın, Molla Nəzərəddinin nömrələrinin birinin üstündə belə bir karikatura vardı. Hamı yatıb, bir nəfər istəyir ailə, orada da Sabirin o şehri var, təkdə ailənlər varsa da haqq dağıdıma çalsın. İndi Azərbaycanda təhsinədir, hələ təhdəyində yuxuda olanlar var. Rusiyanın, Azərbaycan və Türkiyənin ittifak bağlaması bu itinə bir şeyin yola getməsindən qat-qat çətin bir məsələdir. Biz qiyamətə kimi bir xalq olaraq, dövlət olaraq Rusiyanın rəqib olacaq niyə? Çünki tarixi Türk topraqlarının 90% Rusiyanın bu dəqiqə dövlət ərazisidir. Və 50 milyona da yaxın Türk Rusların əsarətindədir. Mən söhbət Rusiyanın tərkibində olan Türk torpaqlarının, Türk xalqlarını deyir. Ona görə də bir şey təklif edəndə elə bir şey təklif eləmək lazımdır ki, o ən azı tarixi ənəllərə istinad edəsin. Məsələn, Ruslarla Türklərin əməkdaşlığı son bu Erdoğan hakimiyyəti istisna olmaqla tarix boyu olmuyor. Həmişə biz müharibə eləmişik, Türklərlə də, Azərbaycan Türklərlə də, Özbək Türklərlə də Rusiya müharibə eləyib. Birinci Dünya müharibəsində İngiltərəyə qarşı Rusiya ilə Türkiyənin o vaxtçı Türkiyə. Birinci Dünya müharibəsində? Bəli. Bilirsiniz, orada da Rusiya ilə, əvvəla Rusiya özü də hücum eləmiş ki, Birinci Dünya müharibəsində. Erməniləri qızışlarından biri Rusiya idi. Şəmkirdə ona görə 2000 Rusu öldürdülər silahlarını aldı. Milli ordumuzun silahı yox idi. Milli ordumuzun silahı o daşlara qarşı apardığımız mübarizədə silahı ilə Rus ordusundan almışdı. Topların, tankların, Şəmkirlər öldürmüşdü 2000 əsgəri. Yəni Ruslar özləri tutaq ki, Türkiyədə, Rusiyada, tutaq ki, İngiltərəyə qarşı vuruşu deməkdir ki, bunda müttəfiqdir. Heç vaxt müttəfiqli olmuyor. Birinci Dünya müharibəsində Rusiyanın Türkiyəsində heç bir müttəfiqliyi olmuyor. Bəlkənə hətta Birinci Dünya müharibəsindən sonra Sovet hökuməti illərində Rusiya ardıcıl olaraq Türkiyənin şək regionlarində ərazi iddia edir. Nəticədə Türkiyə məcbur o Soçi ilə Batumi ilə Suxumi ilə heç bir şeysiz Rusiyaya güzəşdə gedib. Eləcə də bu Axska türkləri problemi. Sərhəd ilə çəkdilər ki, Türkiyənin böyük bir ərazisi qaldı Gürcüstan ərazisində. Türklərin də hamısı qaldı, orada olduğu Axska türkləri. Əksinə, Sovetlər dövründə də, Rus dövründə də, Putin dövründə də açıq-açına bir türk düşmənçiliyi aparıb. Bugün Suriyada İdlib-i dünən vurubdur Ruslar. Baxın, görür, məlumat nədən ibarətdir? Ara sıra gəlir. Türklər olan yer. Suriyada Rusiya ilə Türkiyə əməkdaşlıq edirmi? Yox, qarşı-qarşı cəbhədədirlər, düzdürmü? Libyada. Rusiya Həftərin tərəfindədir, Türkiyə qanı dövlətin tərəfində. Düzdürmü? Efiopiyada. Yəni, bugün dünyada harada bir münaqişə varsa, o münaqişədə Türkiyə ilə Rusiya əks cəbhələrdədir. Məsələn, Afqanistanda Türkiyə Talibanın yanındadır, Ruslar o şimal Məhsudun, Əhməd Məhsudun yanında, Şah Məhsudun oğlunun yanında. Yəni, Ruslar həm xarici siyasətdə Türkiyə ilə konfrontasiyadır, həm iki tərəfli münasibətdə, məsələn, Dağlıq Qarabağ məsələsində müttəfiqdirlər. Səncə, Ruslarla Türklər eyni düşünür. Düşmən kimi dilədə düzdür mü? Hətta Qarabağ azad edilməsi sonra Türklər Rusiyaya müharibə hazırdır. Yəni, heç bir məsələdə Rusiya ilə Türkiyənin ulduzu barışmayıb, barışmayacaq da. Çünki 300 illik bizə qarşı düşmənçiliyi hələ nə Rusiya etiraf edib, nə kompensasiya ödəyib, nə də cavabdehliyi daşıyıb. 20-si yanvar dünənki hadisələrdir. Nə qədər adama Rus dövləti kompensasiya ödəyib? Azərbaycanda o vurduqları dağıntılıya nə qədər pul veriblər? Nə vaxt özü istəyir, Putin özü istəyir. Mən məsələ qaldırmam, o deməkdir, sənin də abrın yoxdur. Və sən özü istəməlisən də, bu cinayət törədibsən. Demirsən ki, biz SSR-in varisiyik. Bakıya girən Rus əsgərləri idi də, öz məhlə gəbirdə bizi öldürmürdü ki. İndi Rus hökumətin, əgər sən varisiysən, sən Sovet hökumətinin, Azərbaycandan özü istəməlisən və kompensasiya ödəməlisən. Mənim ölən adamlarımın hər birinin ailəsində ən azı bir yarım milyon pul verməlisən. Bakı dağılmışdı, nə qədər maşınlar əzilmişdi, evlər dağılmışdı, onları ödəməlisən, yollar dağılmışdı, ondan pul ödəməlisən və ümumiyyətlə mənəvi ziyana görə də sən bizə pul ödəməlisən və özü istəməlisən. Bir dəfə də biz görməmişik ki, Rusiyanın rəhbərləri gəlsin, gəlsin, 20-si yanvara gün qoysun. Çünki öz cinayətləridir. Cinayətkar heç vaxt qurbanlarını yad eləməz axı.
Sərdar bəy, bir məsələ haşiyə çıxın bu məsələdə. Deyirsiniz ki, Rusiya məsələn heç bir nümayəndəsi Şəhidlər Xiyabanını ziyarət eləməyib. Azərbaycan dövləti o qədər zəif dövlətdir ki, Rusiya rəsmilərinin səfəri zamanı Şəhidlər Xiyabanının ziyarətini protokola salsın və onları götürüb aparsın o Şəhidlər Xiyabanına. Bu da zəiflikdən, güclükdən gəlmir. Bəzən dövlətlər münasibətlərini qurmaq üçün qarşılıqlı razılaşırlar. Məsələn, ruslar tutaq ki, deyir ki, biz ora getmək istəmirik. Məsəl üçün deyir. Məsələn, Xocalı soyqırımına getmək istəmirik. Ha, özləri eləyiblər axı. Diplomatik etiket pozulsa belə. Orada diplomatik etiket nə deməkdir? Əgər iki dövlət arasında diplomatik protokol razılaşdırılıbsa, etiket pozulmur ki, etiket o zaman pozulur ki, protokolda bu var, sən eləmirsən. Məsələn, nəzərdə tutulub ki, getməlisən Şəhidlər Xiyabanına getmirsən. Onda pozulur. Amma razılaşılıb ki, Rusiya nümayəndələri üçün protokola bu salınmaz. Onda bu da heç bir problem. Gedirlər, Heydər Əliyevin qəbrini ziyarət edib çıxıb gedirlər. Sərdar bəy, Türkiyənin Qarabağ ərazisində Azərbaycan tərəfdən hətta Rusiyayla savaşmağa hazır olduğunu belə ifadə elədiniz. Mən son günlər sosial şəbəkələri izləyirəm. Hətta dünən bu barədə bir statusda yazmışdım. Kimlərsə çalışırlar ki, sübut eləsinlər və ya da cəmiyyətin beyninə yeritsinlər ki, güya Türkiyə ilə Azərbaycan arasında hansısa ziddiyyətlər var, münasibətlərin pozğunluğu var. Hətta iddia edənlər var ki, Türkiyə Azərbaycanda mövcud, iddia edilən mövcud hərbi kontingentini çıxarmaq istəyir və ya da çıxarmaq istiqamətində hansısa addımlardır. Bu hardan gəlir? Bu bilgilər son bir neçə gündə də yayılır və bu bir neçə günündə biz nə müşahidə edirik? Türkiyədə Azərbaycan-Türkiyə hava qüvvələri birgə məşq keçir. Xəzərdə Türkiyə-Azərbaycan su üstü və su altı hücumdan müdafiə ilə bağlı birgə təlimlər keçirir. Yəni, Rus, Türk və Azərbaycan dəniz donanmasının əskərləri arasında və Laçında da Türkiyə-Azərbaycan arasında müharibə şəraitində Türkiyə-Azərbaycan əlaqələrinin uzlaşdırılması ilə bağlı təlimlər keçirir. Və iki gün bundan qabaq AKAR Türkiyə Böyük Millət Məclisinin çıxışında məhz Qarabağa xeyləm yer ayırmışdı və orada demişdi 44 günlük müharibə 44 il müzakirə olunacaq bir müharibədir. Yəni Azərbaycanla 44 gün ərzində bir qələbə qazandılar, amma bu 44 günlük qələbəni əldə etmək üçün hansı diplomatik işlər görüldü, hansı müttəfiqlər yaradıldı, hansı silahlar alındı, hansı işlər görüldü, adamlar necə vuruşdu, əsgərlər necə idi, zabitlər özünü necə apardı, xalq özünü necə apardı, bunu hələ 44 il dünya danışacaqdır. Bu deməli məlumatların fövqündə bir neçə adam çıxır deyir ki, Türkiyə-Azərbaycan münasibətləri pozulub, Türkiyə qoşunlarını çıxardı, texnikasını çıxardı. Qədim Romada məhkəmələrdə vəkillər bir cinayət işini araşdırarkən həmişə bu sualı verdilər. Bu kimin xeyrinədir? Birinci bu sualı cavab vermək lazım. Yəni günahkarı tapmaq üçün demək lazım. Bu kimin xeyrinədir? Azərbaycanda əgər doğrudan da türklər qoşunlarını çıxardırsa, türklər çıxırsa, hətta bunun özünü deyib xalqımızı ruhdan salmaq, erməniləri ruhlandırmaq özü cinayətdir. Düzdürmü? Bəli. Bunu görürəm. Amma türklər çıxmaya, türklər çıxır demək kimin xeyrinədir? Sizcə, erməni və rusların, düzdürmü? Onlar həvəslənəcək, revanşız əhvaruya gələcək, aha, türklər çıxır, təhliyəcək, ruslar kömək eləyəcək. Düz deyil, türklər çıxsa da bizə heç nə edə bilməz ruslar. Amma yenə də axmaq adamlar var da, fikirləşəcəklər ki, türklər çıxsa, biz təhlükdə Azərbaycanı Rusiyayla birləşib məhv edə bilərik. Düzdürmü? Bu kimin xeyrinədir bu məlumatlar? Rusiyanın və ermənilərin. Yəni iddia edirsiniz ki, bu Rusiyanın təlimatı ilə yayılıb bu tezislər. Bu məlumatlar bir mənalı şəkildə Rusiyanın təsir altında olan dairələr tərəfindən, Rusiyanın maliyyələşdirdiyi adamlar tərəfindən və onlara yaxın olan adamlar tərəfindən yayılır. Əks halda bu yalanı niyə uydurmalısan? Bax məsələn, bu yalan kim? Axı Bakıda bu dəqiqə təlim keçir. Xəzər dənizində baxmayaraq ki, bilirsiniz də, Xəzərin statusundan bağlı-bağlamış müqaviləyə görə üçüncü bir dövlət, heç kəs onu dəvət edə bilməzdi, amma Azərbaycan dəvət elədi Türkiyəni ora. Bəli, o müqaviləyə məhəl qoymadı Azərbaycan, çünki bəli, bizim tərəfimizdən hələ ratifikasiya olunmuyub, amma məhəl qoymadı. Baxmayaraq ki, Xəzər dənizində Rusiyanın böyük bir hərbi dəniz donanması var, o cümlədə İranın hərbi dəniz donanması var. Türk qardaşlarımız gəldilər Xəzərdə. Çünki bizim bir təhlükədə Xəzərdəndir də, bilirsiniz, orada da gərək ciddi əskərlərimiz hazırlaşırlar ki, Xəzər tərəfdən də təhlükə olmasın. Belə bir vaxtda bizim müttəfiqliyimizə, qardaşlığımıza kölgə salmaq nə deməkdir? Baxın, Rus mətbuatı deyək ki, noyabr ayında bunlar hazırlaşırlar Turanın əsasını qoysunlar, Türk Dövlətlər Birliyinin. Bütün Türk dövlətləri də buna hazırlaşır.
Artık təcili olarak hamı keçib Latin əlifbasına, hamı Rus dilini əlifbasına imtina edir, Rus dilini, Özbəkistanda dövlət dili, Rus diliydi, ləğv elədilər, Özbək dili təzədən dövlət dili oldu və s. Bu qədər türkləşmə getdiyi bir vaxtda, bu qədər Türkiyənin, bizə demirəm, ha, Afganistana belə nəhəng təsir olduğu bir vaxtda, axı zaten bizə Türkiyə deyir ki, məsələn də Zəngəzur dənizi, bu Zəngəzur dənizi Azərbaycanla əlaqə yaratmaq üçün, Azərbaycan isə bütün Türk dünyası ilə yaxın şərqlə əlaqə yaratmaq üçün bir platform. Səncə, Türk dövləti olaraq belə bir nəhə geopolitik əhmiyyətə malik, heç tutaq ki, nə biz Türkük, nə də səncə bu ərazi ilə əlaqədən kəsən, bunu yalnız axmaqlar eləyə bilər, düzdürmü? Onda bu məlumatı niyə yayırlar? Bu məlumatı yaymaqda Rusiyanın əlini gücləndirməkdə, Rusiyaya bizim daxilimizdə olan müqaməti qırmaqda bəzi adamların yox, gəlin türklər gedir, gəlin Rusiyadan dost olaq, bu cür fikirləri insanların beyninə soxmaqdan ibarət. O günü mən bu barədə şey, danışmışam, həmən... bir də danışmaq istəyirəm. Baxın, çox təəssüf ki, belə şeylər diqqət eləmişsiniz. Bir dənə poliklinikada koronavirusla bağlı bir nəfər adam geri poliklinikanı şəhərini sındırıb, xulqanlıq eləyib, bunu da verilir mətbuatda. Amma burada əsas məsələ nədir? Şəkilə baxırsan, orada eynəhli, açıq-açında hüquq mühafizə orqanlarının əməkdaşları 3-4 adam durub qıraqda. Bu adam bir dənə qırmızı köynək giyib, qabağında esterin şey gerbi, arxasında da oraq çəkir dişanı. 35 yaşında bir adamdır, şüşəni qırır, heç kəs buna mane olmur, xəstəxananın içindən heç kəs heç yer çıxmır, orada heç kəs göstərmir. Həmin qırdığı şüşə yerinə girir xəstəxananın içində, gedir registrasiya ki, orada özünə koronavirus vursun. Sizdə burada mesaj var, yəni? Siz bəs indi bu verilişi başlayırsınız, belə şeylərə gəlsiniz bilməsiniz. Biz verilişi. O materialı işıqlandırmışdıq. Bəs onu köynəni işıqlandırmamışdı. Bu 35 yaşında oğlan, bu qıpqırmızı köynəyi qabağında SR-in gerbi, SR-i yazılıb, arxasında oraq çəkil, günün günü orta çəkil, o yanında düşdü 4 dənə xüsus orqanların əməkdaşının nəzarəti altında şüşəni qırıb girir içəri. Nə məqsədlə bunu belə edir? Hardan biri də o şüşəni qırıb, onu necə gəlir, çıxırır, çəkirlər. Siz bunların heç fərqinə varmırsınız ki, bu nə deməkdir? Bu teatr kim qurur, niyə qurur? Sərdar bəy, sözsüz ki... Azərbaycanda ikinci bir heylə siz mayka görürsünüz, qabağında SR-in geri bulsun, arxasında uğraq çəkir. Görürsünüz belə bir şey? Xeyr, rastımıza gəlmir. Gəlin yine bütün mağazinə gözək, Azərbaycanda bu satılır. O Rusiyadan bir dənə göndərilib, bir adama geydirilib, onu qurublar, Azərbaycan xalqının SR-inin bərpasına Rusiya tərəfindən geri SR-i bərpə eləməlidir. Onun olan reaksiyalarını öyrənməzdir ki, bu xalq hələ beyinlərində SR-i bərpə oluna bilər. Yəni, Cəmi Maksadan bəlkə də qaytardılar, hekayəsini oxuyubsan. Bəli, bəli. Azərbaycanda yoxluğuyla görün, bəlkə də qaytardılar deyənlər var mı? Onlar da girsin 5-ci kolonun nəzarətinə. Kimsədir? Mən müraciət eləmişdim Millət Təhlükəsizlik Komitəsində. Bu adamın şüşə qırmağını, bu adamın orada qanun pozunu qoyun qırağa. O köynək məsələn araşdır. Kim onu ona geydirib, kim onu çəkib, kim onu... Reaksiya oldu mu Sərdar bəy? Mən nə bilirəm, reaksiya oldu, olmadı. Dövlət isə reaksiya olmalıdır. O adam o köynəyə görə bir tərəfdən deyirik ki, SR xalqlar həbsxanasıdır. SR-in vaxtında bizim başımızda bu oynaşdılar. Qarabağ problemini SR-in vaxtında yaratdılar. Ruslar bizə bunu elədi. O nədə o tərəfdən də SR-inin simvolu olan bir köynəyi 35 yaşında bir adam qıpqırmızı bir köynə geyib gəlir. Koronavirusdan vaxtın vurdurmaq bu zamanda qapıdan girmək əvvəldə pəncərən qırır girir. Yanında 4-5 nəfər gözündə eynək, əlin belə dağını qurur. Yəni məsələ aydın olur. Aydın məsələdir, bu adamlar polis işçiləri, yəni KGB-nin işçiləri kimdir? Nəzarət edilir ki, bu adam heç kəs mane olmasın. Yəni bu qədər bir teatr qururlar, heç kəs buna reaksiya vermir. Nə deməkdir bu? Ən azından bu məsələyə diqqət çəkdiyiniz üçün təşəkkür edirik. Bu mənim təşəkkür lazım deyil. Biz elə bir məqamdayıq ki, ən kiçik hadisələrin arxasında, çünki niyə? Bəzən bizim üçün kiçik görünən elə məsələlər var ki, onlar çox gələcəkdə nəyi məsələlərin siqnalarıdır. Kimsə adı nə deməkdir? Məsələn, bu dəqiqə çox geniş bir təqvar. 24-cü də SR bərpa olunacaq. Məsələn, Azərbaycanda özünü milli adam hesab edən bəzi adamlar var, proqnozda qoyurlar. SR necə bərpa olunacaq, mən başım çıxmıyor. Pribaltika NATO-nun üzvüdür. Düzdür mü? Bəli. Ukrayna ilə Rusiyada müharibə aparır, düşməndirlər. Azərbaycan Türkiyədən müttəfiqdə Orta Asiyada Türkistanda yaranır. Necə yaranacaq istəyir ama çıxır deyir ki, istəyir bərpa olunacaq. Bu fikirləri bu xalqın başına niyə soxuşdururlar səncə? Bir, Rusa qarşı müqamət olmasın. İki, 5-ci kolonun əli gücləndirsin, cəmat üzrə yox, bir də Rusiyada belə. Üç, Azərbaycan xalqında ikitirəli yaransın. Biz Türkiyənin dalında duraq, kimin dalında duraq?
Bizim xalqımız bir şey bilmədi, heç bir istehsal bərk ola bilməz. Rusiya ilə Azərbaycan, Türkiyədə heç bir müttəfiqlik ola bilməz. Maraqlarımız uyğun sahələrdə əməkdaşlıq edə bilərik. Putinin də dediyi kimi Azərbaycanla Türklər qardaşdırlar. Özümüz bilərik Türkiyədə necə müttəfiqlik eləmək və tezliklə də Turan da elan olunacaq. Azərbaycandan nə Türk qoşunları çıxır, əksinə bu yaxında da Azərbaycanda əlavə olaraq pilotsuz uçuşları idarə edən böyük bir Türk zabit heyəti gəlir. Bu da o adamlara muştuluq verə bilərsən ki, gözün aydın çıxmırlar, gəliblər, əksinə gəliblər. Bu məlumat yəni sizdə də gəlməsinə bağlı. Dəqiqdir. Hörmətli kanalın izləyiciləri, bizim müsahibimiz bugün Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Bizim yayınımızı bəyənib və paylaşmağınızı xahiş edirik. Sərdar bəylə maraqlı müsahibəmiz hazırda davam edir. Sərdar bəy, Rusiyanın burada çıxardığı oyunlar barəsində danışdınız. Ümumiyyətlə, mən bir çox mətbuat orqanlarından və deyil, müxtəlif kitablardan da oxumuşam ki, köhnə o SSR-də işləyən xüsusi xidmət orqanlarının əməkdaşlarından təxminən Cənubi Qafqazda, sırf Azərbaycanda, Azərbaycan özündə 80 mindən bir qədər artıq KKB-nin bir maaşına etsisi var. Bəli, bəli, birbaşa burada üzvləri var. Sizcə bu 80 min adam əgər yəqin ki bir sahədə deyil. Bunun hər sahədə var. Orduda var, küçə süpürəni var, ayaqqabı təmizləyəni var, naziri var, prezident tapanda oturanı var, parlamentdə oturanları var, hər yerdə. Belə bir təəssürat yaranmır ki, yaxşı bu 80 min adam az bir rəqəm deyil. Kifayət qədər özü də 10 milyonluq xalq üçün kifayət qədər böyük bir rəqəmdir. Sizcə belə görünmürmü ki, biz deməli Rusiyanın razılığı olmadan heç bir addım atmamışıq və yaxud da ata bilməyəcəyik? Bu qətiyyən elə deyil. Bu adamların məqsədi əslində bizim müstəqil ata biləcəyimiz addımdan qarşı, məsələn, aprel döyüşlərində həmin qüvvələr aktiv işlədilər. Uzun müddət Qarabağın azad olmaq deyirlər, Qarabağın açarı Rusiyadadır. Həmin adamlardır. Mən yadıma gəlir, hey deyərdim ki, niyə hər bir dövlətin ərazisinin açarı üzərində olmalı? Niyə görür, mənim ərazilərim açarı Rusiyadadır və son müharibədə göstərdi ki, Qarabağın açarı sən deyim Azərbaycan üzərindədir, Azərbaycan əsgərinin əlindədir. Getdi, açdı, getdi Şuşaya və səma. Və deyirdin ki, açarı Rusiyanın əlindədir, nə oldu? Deməli, o adamlar zaman-zaman, məsələn, Türkiyədə bir samolyot vardırlar, Türklər. Elə Türklər heç üzr də istəməlidir, amma bizim deputatlar çıxdılar televizora, Azərbaycan dövləti dedi, Türkiyə üzr istəməlidir. Elə Bəxtiyar Vahabzadənin oğlu İsfəndər Vahabzadə rusların cavab verdi. Dərhal həmin adamla çıxdı, dedi ki, üzr istəməlidir, çocuğum üzr istəməlidir. Rusiyada. Yəni bunlar zaman-zaman bu ictimai rəyi formalaşmağa cəhd, amma gücləri çatmır axı. Bilirsiniz elə Rusiya göyə 80 mindən deməkdir ki, məsələn Taliban gəlir. Bu adamlarla bəs niyə məsələn Taliban bitirmirlər? Ona görə ki, bilirsinizmi? Bu siyasət belədir də, siz yeni bir əməkdaşlıq müstəvisi yaratmayana qədər köhnə əməkdaşlıq müstəvisindən çıxmamalısınız. Bizim Türkiyə ilə indiki əməkdaşlığımız yaranmamışdır. Dəmirəlin vaxtında Türk özü məhv olub getmişdi. O korrupsiya, oğurluq, Dəmirəlin o masonlarla qurduğu oyunda Türkiyənin də başına oyunlar açmışdı. Türkiyədə bir şey ki, taxılı əkməyi Amerika icazə verirdi. Tütün əkməyi icazə alırdı da Türkiyə dövləti. İcazə alırdı, taxıl əkək ya yox. Hətta qoyun saxlamağa qədər icazə, kvota ki, bu qədər qoyun saxlamağa hətta məndən alırsan. Fantom samolyot istehsal edir ki, qadağanı nədir, F-16 nədir? Dedilər, biz sizə pulsuz verəcəyik, sonra vermədilər. Türkiyəni belə təqsir edirdilər. Erdoğan gələndən sonra Türkiyə müstəqil siyasət aparmağa başladı. Zaten Türk özü müstəqil siyasət aparmıqca bizlə necə əməkdaşlıq edir. Elə ki, Azərbaycan-Türkiyə arasında müttəfiqlik yarandı. O müttəfiqlik nə qədər güclənirsə Rusiyayla bizim aramızdakı əlaqələr bir o qədər zəhərliyə uzaqlaşırıq. Yəni biz Türkiyəyə yaxınlaşdığımız qədər Rusiyadan uzaqlaşırıq. Və indi o ruspərəst küçü qüvvələr var. Bunlar bu tarixi prosesin yanında zibildilər. Bunlar heç kəsdir. Bunları tarix süpürüb atacaq zibilxanaya. Bunlar hələlik aldıqları 5-3 manata, tutduqları vəzifələrə görə öz xəyanətlərini davam edir. Amma düşünməyin ki, bunların bu tarix... Çünki niyə? Tarixdə belə bir məşhur söz var. Heç bir lider tarixin hərəkətini dayandıra bilməz. Yalnız onu sürətləndirə bilər. Biz Qarabağı 10 il azad edə bilərdik, 5-ci kolon bunu gətirdi 30 il elədi. Biz Türkiyə ilə bundan daha sıx, daha sürətli əməkdaşlıq edə bilərdik. 5-ci kolon bunu uzatdı bir 30 ildən sonra bu əməkdaşlıq meydanı. Azərbaycan hərbi sənaye kompleksini 15 il bundan qabaq astronomik səviyyədə inkişaf edə bilərdi. Korrupsiya
olmaya bilərdi Azərbaycanda, amma davam elədi. İnsan hüquq vəziyyətləri, Azərbaycan siyasi qüvvələrin siyasətindən çıxarılması, Azərbaycan mətbuatın boğulması, Azərbaycan ictimai qüvvələrinin məhv edilməsi siyasəti aparılmasaydı, Azərbaycan bir neçə müstəqillik elan edəndən sonra dünyanın ən inkişaf etmiş mütərəqqi dövlətlərindən biri olacaq. Zaten o, sən dediyin 5-ci kolon, 80 münaqid, kifayət qədər işlər gördü. Məsələn, birini götürür Arif Rəhimzadə. Nə yazırdı? Arif Rəhimzadə müstəqilimizin əleyhinə səs verən bir adamdır. Ardıcıl olaraq deyildi ki, Azərbaycan Rusiyanın quberniyasıdır. Axırda da bir məktub yazdı, biz türk deyilik, ha, bizə türk deməyən, biz Azərbaycanlı, bizim türklərlə heç bir əlaqəmiz yoxdur. Ya da o yerdə onlar ruslara yazdıqlar bir məktub. Və yaxud da Jirinovski Azərbaycan xalqına qoyun dedi, dərhal onu dəvət etdilər Azərbaycandan, xalı saldılar ayağının altına, gətirdilər prezident apartına, 180 səhvdə qəbul elədilər, gedəndə də cibini doldurdular pulla, zirtlə, zibillə göndərdilər. Bu hamısı 5-ci kolonun işidir. Yəni sən o məktubat gəlir, bunlarda qeyrət yoxdur ki, məktubat deyirəm mənə meymun dediyim bəstəyərə salam da verirsən. Bunlara qoyun deyib, bunlar onu biraz da yüksək səviyyədə yadıma mən Seyid Əzim Şirvanın Kətli və Xan şeiri düşür. O şeiri oxuyubsan? Xeyr. Təəssüf ki, əsl nəsil ədəbiyyatı oxumayacaq. Deməli, Kəndli sevinə sevinə gəlir evə, deyir, arvatmışlığımı ver, bugün xan məndən danışdı. Deyir, nə danışdı? Deyir, səhər-səhər mən çıxırdım yola, xan dedi, ənlə donuz kimi birdən çıxdı yolu, mənim atımı hürkütdü. Deməli, xanın bu da donuz deməyi, bunun üçün böyük bir fəxarətdir. İndi də Jirinovskinin Azərbaycan xalqına qoyun deməsi, buradakı 5-ci kolonu üçün elə bir hamısına Rusiyanın ordenini verirlər, Rus torpaqlarının qorunduğunu göstərdi xidmət. Elə bir hamısına orden verir. Dərhal çağırdılar Jirinovskini ki, mələşdirlər qabağında və subut elədilər doğrudan da, onu o cürə qəbul edən adamlar subut elədilər doğrudan da düzdür, qoyundur. Çünki niyə? Qoyunlarda belə bir şey var. İndi kət yerində yaşayıbsan, yaşamışsan, bilirsən. Bir qoyunun başını kəsirlər. O birisi qoyunda bu qoyunun qanının sıçradığı otları yeyir. İki dəqiqədən sonra onun başını kəsirlər, ha, qaçmır o tərəfə. Bunun başını kəsirlər, o da gəlir, bunun qanı hara sıçrayıb, otlar, otları yeməklə məşğuldur. Bəzi xalqlar bu günə salınır, qoyun xalqlar bunlardır. Vaxtilə Çingiz Aytmatov bütün türk xalqlarını oyadan bir əsər yazmışdı. Orada bir manqurt obrazı var idi ki, manqurt öz anasını deyir, ged öldü, ged anasını öldürür. Biz türklərə, o cümlədən Rusiya xidmətinin o 80 min Azərbaycan türkünə manqurtlaşdırırlar öz anasına, Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı düşmən onlara işlədirlər. Bugün də işlədirlər. Bugün də onları işlədirlər. Çünki manqurtdurlar. Beyinləri yuyulub, zombidirlər. Bunların beyinlərini bəziləri mənəvi cəhətdən pozğun adamdır. 5 manata görə vətənin yox edər, arvadın uşağını da satar. Bəziləri vəzifəyə görə, bəzilərinə görə. Amma ümumiləşdirilmiş şəkildə manqurtçuluqdur. Sən necə öz xalqın, dövlətin əleyhinə? Tutaq ki, Türkiyə ilə bizim əlaqəmiz pozulub. Bunu bir radiodan dünyaya elan eləmək nə deməkdir? Bir, iki, sən əgər doğrudan da bir blogersən, bir televiziyasən, bir siyasi partiya lideriysən, Türkiyənin Azərbaycan əlaqələrinin yoluna qoyulmasına cəhd edir. Veriliş hazırla, təzədən Azərbaycan hökumətini, Türkiyə hökumətini maraqlandığı yadlarına çağırış eləyin ki, çağırış eləyin ki, get və amanın mümkündür, cəmadı çağırın, tökün küçələrə. Axı biz Qarabağ müharibəsindən əvvəl cəmaat çıxırdı, küçələ deyir, türk qoşunu gəl, türk qoşunu gəl. Düzdür mü? Bəli. Türklər də deyirdi ki, bizi Azərbaycan xalqı çağırır. İndi də türklər gedirsə, cəmaat çıxsın, tökülsün, küçələ, çağır cəmaat küçə. Amma sən nə deyirsən? Sən deyirsən, türklər gedir, texnikanı aparırlar, ruslar bizi belə eləyəcək, belə. Kimə xidmət edir? Bu, antik Yunan dövründə vəkillərin verdiyi suallar. Bu, kimin xeyrinədir? Əssalam. Sərdar bəy, bu ölkə daxilinə yavaş-yavaş qayıdırıq bu bütün geosiyasi müzakirələrdən sonra. Bu dediyiniz adamların fəaliyyəti danılmazdır. Ha, hər birimiz bunu gündəlik həyatımızda görürük, eşidirik. Amma xüsusi diqqət çəkən bir məqam var. Bir fakt deyim sizə. Buyurun. 20-si yanvarda Rus qoşunlarının Azərbaycana daxil olmasında göstərdiyi xidmətə görə 35 nəfər Azərbaycan hüquq mühafizə orqanının nümayəndələri Rusiya tərəfindən mükafatlandırılır. 20-si yanvar hadisəsinin törədilməsində xidmətlərinə görə. O adamlar barədə məlumatınız var? O adamlar böyük əksəriyyəti Azərbaycanda rəhbər vəzifədə, çox böyük rəhbər vəzifədədir. Aydındır. İndi bu həmin adamların rəhbər vəzifədə olduğu bir dönəmdə diqqət çəkən bir məqam var ki, Azərbaycan hakimiyyətinin daxilindən olmasa da, amma dolayısı yolla seçki dövlətkənar seçki məsələsi gündəmə gəlir.
Kimlərsə, məsələn, Real Partiyası mən dönənləri gördüm. İlqar Məmmədov çağırış eləmişdi ki, bizim 20% bizə verirlər seçki məntəqələrinin təyinatı. Nəyə görə verirlər? Parlamentdə təmsil olmaqlarına görə. Hə, qanun əsasən. Yəni bir seçki çağırışı var sanki cəmiyyətdə. Ümumiyyətlə siz bir partiya sədri olaraq əgər növbədən kənar seçki gözləyirsinizmi? Əgər gözləyirsinizsə bu seçkilər olacaqsa iştirak edəcəksinizmi? İştirak edəcəyəm, ancaq mən belə bir seçki gözləmirəm, amma bu seçkilərdən də nəsə bir ciddi nəticələr gözləmirəm. Çünki neçə ki Məzar Pənal Mərkəz Komissiyasının sədridir, neçə ki həmin o sən dediyin komissiyalar, dairə komissiyaları, nə bilim, məntəqə komissiyaları parlamentdə təmsilini dırnaq arası, müxalif partiyaların iqtidar arasında müəyyən olunur. Azərbaycanda heç bir seçkidən söhbət gedə bilməz, boş söhbətdir. Özümüz Allahdır. Sərdar bəy, bu seçki mühitinin olmasın, olmadı. Peyğəmbərimizin bir gözəl sözü var, biri məni Allahdırsa, o adam günahkardır. Mənim ikinci dəfə Allahdırsa, mən günahkaram. İndiyə qədər 4-5 dənə prezident seçki olur, indiyə qədər 4-5 dənə parlament seçki olur, indiyə qədər 4-5 dənə paradə seçki olur. Neçə dəfə Allahdılmalıyıq ki... Tələsmirsiniz Sərdar bəy sizcə? Tələsirsiniz sizcə? Qətiyyən tələsmirəm. İlham Əliyevin artıq əvvəl kimi düşünmədiyini deyirsiniz. İlham Əliyevə qalsa, açıq deyim, mən İlham Əliyevi artıq yavaş-yavaş fərqləndirəm onun komandasına. İlham Əliyevə qalsa, əlbəttə, keçən seçkilərdə də bütün dünya çağırdı, gəlin, analoq olmayan bir seçki olacaq. Amma Azərbaycan iqtidarı analoq olmayan bir saxta seçki keçirdi. Hətta Azərbaycanın saxta seçki təcrübəsindən də bir adım qabağa getdilər. Sərdar bəy, ən azından yəni İlham Əliyevin dəyişmək olar. İlham Əliyevin gücü çatmaz. Əgər müxalifədə istənilən xalqa arxalanmasa, İlham Əliyev heç bir islahata bura bilməz. Müharibə dövründə də gördük, post-müharibə dövründə də, hətta müharibədən əvvəlki dönəmlərdə də gördük ki, ölkə ictimaiyyəti prezidentə bir mənalı şəkildə dəstək verirdi. Ölkə ictimaiyyəti və müxalifət bir də 44 günlük müharibədə ölkə ictimaiyyəti və müxalifət prezidentə bir mənalı dəstək verir. Düzdürmü? Bundan böyük. Sizə bir sual verim. Həmin dövrdə siz bu Mərkəzi Komitəsinin sədri, komitə sədrləri, nazir birinin ağzını açıb müharibə ilə bağlı İlham Əliyevin söz dedin, eşitdi. Parlamentə təmsil olunan qüvvələrin ağzını açdığını eşitdi. Niyə? Sizcə bir hökumətin başçısına birinci dəstəyə kim verməz, Sərdar Çoxlu müxalifə? Ya iqtidar? Gördünüz bir iqtidar nümayəndəsini dəstək verin. Çünki niyə? Onlar Rusiyanın təmsilçiləridir, müharibədə Rusiya ilə gedirdi. Onlar necə Rusiyanın əleyhinə çıxıb İlham Əliyev dəstəkləyə bilər? Amma biz müstəqil tərəfdarıyıq, istiqlalçıyıq. Gördü İlham Əliyevdə istiqlala xidmət edir, niyə mən bunu müdafiə eləməyim? Kim çatdırsa sənə demək istəyir? Bəli, çatdırsa. Axı biz hadisələrə baxıq. 44 gündə bir dənə yapıcı tapa bilmədilər ki, çıxsın İlham Əliyevin, tərifləsin İlham Əliyevi. Pəna Hüseynov çıxdı tərifləsin, Zərdəcoğlu tərifləsin, Əliyev tərifləsin, o bizi tərifləsin, bu bizi tərifləsin. Buna görə hər acı iradlar gəlir sizə. O iradı mən belə vız gələr hələ iradı. Millətim, xalqım üçün lazımdır ki, erməni ilə mən əməkdaşlıq. Bu nə deməzdir? Mən İlham Əliyev Qarabağı azad edir deyən onun qabağında keçmiş azad eləməsən, mən sən bəyənmirəm. Bu xalq mən bir dəfə demişəm, bir də deməz deyirəm. Nadir Şahdan bu tərəfə, Qacardan bu tərəfə, ilk dəfə idi ki, Azərbaycan xalqı qalib gəlir. Və bu qərəbə təkcə Azərbaycan yox. Bütün türk xalqlarının İslam dünyasını oyandırdı, özündə yenidən baxmağa məcbur elədi. Siz o başqa xalqların, müsəlman xalqların Qarabağ müharibəsində reaksiyasını bilmirsiniz. Onlar deyir ki, bu İslam müsəlmanların qələbi. Çünki niyə? Hər yerdə müsəlmanlar məğlub olur. Fələstində məğlub olur, Əfqanistanda məğlub olur, Liviyada məğlub olur, İraqda məğlub olur, Suriyada. İlk dəfə ki, bir müsəlman dövlətində, xristiyan dövlətin üzərində bir qələbə çalındı. İlk dəfədir ki, iki türk dövləti, iki xristiyan dövlətinə qarşı bu müharibəni uddu. Bu, İslam tarixinin hadisəsidir. Bu, türk dünyasının tarixinin bir hadisəsidir. Bunu Azərbaycanla bu hadisəni məhdudlaşdırmaq çox... Niyə? Əgər bunun uzantıları başqa xalqları da oyandırmayıbsa, onlarda da hansısa irəliyə gedən bir şeylər yaratmayıbsa bu başqa məsələ, amma bizim bu müharibənin əksəldə hər bir müsəlmanı öz haqlarında mübarizəyə səfərbər edibdir. Bugün də türk haqları hamısı artıq arxancılıqla, istənilən düşmənlə mübarizə etmək. Və bu yaxında da Qazaxıstan Rusiya bəyanat verir. Yəni mövqə seçərik ki, biz bütün cəbhə boyu müharibə etməyə hazırıq. Əgər lazım müharibə eləmək istəyirsənsə, gəl müharibə edək. Açıq şəkildə. Əlbəttə.
Sərdar bəy, yəni bizim müharibəmizi Qarabağla məhdudlaşdırmaq, Azərbaycanla məhdudlaşdırmaq nadanlıqdan başqa bir şey. Düz deyəcəklər ki, orada Xankəndi və ətrafı qalıbdı. Söhbət Xankəndi və ətrafın qalması özündən də biz daha ciddi və irəliyə gedən işlər görə biləcəyik. Yəni insanın böyüklüyü öz məğlubiyyətini qələbəyə çevirmək qabiliyyətindən ibarət. Kimcadır? Bəli, Sərdar bəy. Sərdar bəy, Xankəndi məsələsini dediniz, yaxşı xatırlatdınız. Xankəndidə hazırda və ətraf ərazilərdə faktiki olaraq Rusiya ordusu mövcudluğun davam elətdirir. Hər dəfəsində müxtəlif media nümayəndələri partiya sədrlərinə və yaxud da politoloqlarla danışanda əksəriyyəti deyir ki, Rusiya ordusu Azərbaycandan çıxmalıdır, 5 ilin tamamında getməlidir. Niyə 5 ilin? Niyə bugün çıxmamalıdır? Mən elə onu sual vermək istəyirəm ki, sizə siz... Onların statusunu biz tanımamışıq, ona görə də hər an Azərbaycan Rus qoşundan Qarabağdan çıxarda bilər. Konkret bir paket şəklində təklif vermişsiniz mi Azərbaycan hakimiyyətinə ki, biz Rus qoşunların bu səbəblərə görə və bu kontekstdə bu əsaslandırmaya çıxarmalıyıq? Bundan qardaşım, mənim təklif verməyə ehtiyac yoxdur ki, Azərbaycan konstitusiyası var. Azərbaycan konstitusiyası yazıb ki, Azərbaycan ərazisində xarici dövlətlərin qoşundan saxlana bilməz. Bu bir. İki, Azərbaycan bir tərəflər ittifaqının sədridir, bir tərəflər ittifaqının üzvüdür. Qoşulmayan hərəkətdir. Bu da o deməkdir ki, Azərbaycan Rusiyanın hər hansı bir hərbi şeyə qoşula bilməz. Yəni konstitusiyamızda, siyasi mövqeyimizdə Rusiyanın bizə olan düşmənçiliyi də əsas verir ki, Azərbaycan ərazisində bir Rusun ayağı dəyməz. Baxın, 3 dəfə biz Rusları burdan çıxartmışıq. 1918-ci ildə oktyabr inqilabı vaxtı. Əbülfəz Elçibəyin vaxtında Ruslar buradan çıxarılıb. Tam çıxmayıb axı Sərdar bəy. Bir dənə Qəbələ o da çıxdı da bəs. 2009-cu ildə. Fərq yox, çıxdı da elə. Və yenə də bir Ruslar buradan çıxacaq, narahat olma. Rusların deməyinə bax, biz uzun müddətli gəlmişik. Rusiya fikirləşsin, Ruslar qalacaqmı Rusiya ümumiyyətlə? Rusların bu cürə bütün dünya ilə müharibə aparması Liviyada, Suriyada, Azərbaycanda, Moldavada, Ukraynada, Orta Asiyada bu Rusiyanın artıq yavaş-yavaş sonunu gətirir və Rus ekspertlər deyir ki, rezervlər dağılır, sadəcə onu rəsmən dünyaya elan etmək qalır, biləsən. Ümumiyyətlə, Rusiyanın regionundakı imicinə son zərbəni, bu bir şey desin xatirinizə çatmaq istəyir. Hansı imicinə? Rusiyanın imici olur. Rusiyanı xalqlar həbsxanası kimi tanıyıblar. Çar bu söhbət avtoritar imicdən gedir elə. Söhbət vuran, tutan, təcavüz edən bu imicdən söhbət edir. Xoşməramlı imicdən söhbət edir. Mənfi imicdən. Bəli. Bu bir müddət əvvəl Türkiyə Ukrayna ilə hətta əməkdaşlığını o qədər sıxlaşdırdı ki, hətta bircə hərbi təlimlər, ondan sonra silahların alınması, bayraqlar falan. Onda Rusiya çox getdi Ukraynanın üstünə. Onlara hətta belə deyirlər xəbərdarlıq şəklində də oldu. Nə olsun, getdi, qoşun getdi. Ukrayna sərhədində 100 min baha. Bir həftədən sonra qoşunun çayıdır. Amerika dedi ki, orada bir nəfərində qalmaz. Rusiyanı gözünüzdə böyütməyəndə Rus heç kəsdir. Yox, mən böyütmək mənası da demirəm. Sadəcə olaraq Böyük Britaniyanın gəmisi Kırım ərazisində. Gəldi Kırıma, dedi ki, bəli, bura Kırımın... Sonrakı bəyanatlar, hörmətli tamaşaçılara nəzərinə çatdıraq ki, sonrakı bəyanatlar dedi ki, bu Rusiyanın təxəyyülüdür, bizə heç bir raket atılmayıb, heç bir bomba atılmayıb. Və Rusiya hakimiyyəti, Rusiya dövləti susqunluq nümayiş elətdirdi. Nə olmalı, İngiltərə vuruşa bilərdi. Rusiyanın bugün Azərbaycanla vuruşmaq gücü yoxdur. Gəlib İngiltərəni vuruşa bilər. Pərdə arxasında sualımı ona gətirmək istəyirəm ki, pərdə arxasında bəs yaxşı hansı perspektivləri gözləyirsiniz ki, Rusiya, Azərbaycanla bağlı baxın, Rusiyanın xarici intervensiya siyasəti daxili vəziyyəti nəzarət altında saxlamağa xidmət. Baxın, bizim eramızdan əvvəl 4-cü əsrdə Platon bir əsəri var. O əsərində yazır ki, diktator hakimiyyətdə qalmaq üçün hakimiyyətə gələndə bir xarici müdaxilə varsa heç yoxdursa, bir xarici müharibə başlatmalıdır. Sonra xalqı həmin müharibəni qorxulub itaətdə saxlamalıdır. Xarici Putin, düşmən faktoru. Düşmən, xarici düşmən faktoru. Putin Rusiyada apardığı siyasəti xalqa yedizdirmək üçün dünyanın bir neçə yerində həmin o münaqişəni yaradıbdır. Suriyada, Liviyada, Azərbaycanda, Gürcüstanda, Ukraynada və s. Məqsəd də daxildəki vəziyyətə nəzarət eləməkdir. Daxildə rejimə qarşı olan ümum milli mübarizəni dayandırmaqdır ki, xaricdə problemimiz var, Azərbaycan buradan hücum eləyər, Ukrayna oradan hücum eləyər. Bunu mən demirəm, bu 4-5 min illik, indi biz burada siyasətdən danışırıq, siyasətin əlifbasıdır. Yəni, intervensiya bir dövlətin gücündən xəbər vermir. O zaman ki, SSRİ-də əti talonla verirdilər,
qəndi talonuna verdilər. Onda Sovet hökuməti girdi Afqanistana, acından ölür deyə. Sənin o bəlkə də bilmirəm neçə yaşın vardı. 70-ci illərdə insanlar gedib talonla hətta belə qənd alanda sevinirdi. Ət alanda sevinirdi. Çünki heç də yox idi Rusiyada və ölkə dağılırdı bir müddət. Yəni əslində baxsan 90-cı ildə SSR dağılmadı. SSR dağılacaqdı 70-ci ildə. SSR-i daha 70-20 il saxlamaq üçün getdilər Afqanistana. Və sonra da 10 ildən sonra Afqanistandan tumanları əlində sülahı sürdürsən çıxdılar və ondan 1-2 il sonra SSR dağılırdı. Sərdar bəy, o talonla çörək almaq məsələsi mənə gəlir ki, Rusiyanın dağılması faktoruna elə də təsir göstərib. Çünki 2-ci dünya müharibəsində də bütün xalqlar Rusiyanın özündə də hər şey talonla alırdılar. Çörəyi də, siz deyən kimi qəndi də, amma 70-ci ilədə biz dövrüydü axı. Müharibə dövrünün şərtləri başqadır. Biz dövrünün şərtləri başqadır. Məsələn, müharibə dövründə məsələn çörək vaqondan gəlir, bombalayırdılar, məsələn yox oldu getdi. Yollar bağlanırdı. Alverlər dayanırdı, risk var idi. Biz dövrdə SSR-i müharibə dövründən pis bir vəziyyətə düşmüşdü. Müharibə dövründə qəndin kilosu ilə o 70-ci ildə qəndin kilosu iki dəfə fərqlənirdi, o ucuz idi. Sərdar bəy, bu tarix nə siyasət? Bir-birindən qopmaz bağlarla bağlıdır. Tarix özü siyasət deməkdir. Verilişimizin də sonuna gəlirik. Bu son olaraq yəqin ki izləyicilərimizin də marağındadır. Rast ki tarixdən söz düşdü. Sizin bu Babəklə bağlı Babək Xürrəmi ilə bağlı deyişləriniz cəmiyyətdə biraz geniş müzakirələrə səbəb oldu. Və mən müşahidə elədim orada, xüsusilə belə deyək də, ölkəmizin inanclı kəsimi, hər zaman xüsusilə də Şiə məhsəbinə mənsub şəxsləri, hər zaman Babəki belə deyək də, İslam kimliyinə təqdim eləməyə çalışırlar. Hətta biraz belə tezislər də var ki, güya dövrünün, məsələn, 8-ci imamı ilə səhv eləmirəmsə, yazışmalar olub, məktub olub, hətta belə iddialar elə sürüblər. Bu necə ola bilər ki, bu Xürrəmidir, İslamın fundamental dəyərlərinə zidd bir təriqətin başçısıdır. İmamla yazışır. Bəli, elə ora gətirirəm. Bir iddia adamlar da var ki, onlar məsələn bir başqa məhsəbi mənsublardılar. Onlar Babəki düşmən elan edirlər ümumiyyətlə İslam üçün. Amma sizin mövqeydə deyilsə biraz hardasa bir konsensus gördüm. O barədə biraz açardınız məsələn Azərbaycançılıq mövqeyindən, düşmən mövqeyindən. Problem sosial kodlaşdırma problemidir. Sosial kodlaşdırma nə deməkdir? Dövlət öz tarixində müəyyən liderləri, müəyyən ideyaları və müəyyən hadisələri ona görə təbliğ edir ki, müasir dövrdə düşdüyü vəziyyətdə vətəndaşlar o ideallar və nümunələr əsasında tərbiyə olunsun və onların verdiyi reaksiyanı versin. Nə deməkdir? Əgər ərəblər bizi istila eləsədilər, biz bir obraz yaratmalıyıq. Ərəb istilasına qarşı mübarizə aparan qəhrəman. Düzdür mü? Niyə? Ərəb gəlib, vaxtı ilə Babək ərəblə vuruşur, mən də Babəkim ərəblə vuruşacaq. Bugün mən ərəblə qonşu da deyiləm. Vuruşmuram. Bu ideal mənim nəyimə lazımdır? Bugün biz kimlə vuruşuruq? Rus və erməni ilə. Rus və erməni ilə kim vuruşur bizdə? İranla da münasibətlər də yaxşı deyil. Hə, yəni İranı qoyulur, Səttar xanı götür, Şeyx Məhəmməd xiyabanı götür, Müzəffər Pişəvərini götür. Kim biz ideal seçə bilərik? Şeyx Şamili. 25 il Rus imperiyasına qarşı mübarizə aparıb. Cavad xanı, onun arvadı Bəyim xanı Rus erməni birləşmələrinə qarşı əlində silah mübarizə aparıb. Abbas Mirzəni iki dəfə Rusların Azərbaycan işğal etməsinə qarşı almağa. Cənubi Azərbaycanda yer gəlmişin mollara xəyanəti nəticəsində. Onu hələ qoyuram qırağa. Bakı xanını sən onun başını kəsən. Quba xanını. Qardaşım, sənin düşmənin Rus ermənidir, sən gedib ərəblə vuruşandan dərs almaq istəyirsən. Yox, getdin ərəblə vuruşdun. Ərəb sənə hücum edib. Ərəblə qonşuluğun var. Ərəblə sənin müasir dövrdə nə problemin var? Yox, olub lan Ərəb bizi istila edib. Nə vaxt istila? Baxın, istila nəyə deyir? Biz müsəlmanlığı qəbul edərkən bizim ərazimizdə 500 il Azərbaycan türkünün imperiyası olub. Səfəvilər, Əfşarlar, Qacarlar, düzdür mü? Həmin dövrdə xilafət yox idi, var idi. Əvvəlcə şeydi Abbasilər, Abbasilər sonra kimlərlə keçdi türkləri? 13-cü əsrdən sonra zəiflədilər də Sərdar bəy. Nədir? Qardaşım, Roma papası katolik dövlətləri üzərində hansı hüquqlara malikdirsə, xəlifə də milli dövlətlər üzərində o vaxtı o hüquqlara malik idi. Məsələn, Səlcuq gəlirdi hakimiyyətə, Səlcuqun sultan,
Xəlifə ona bir hədiyyə göndərirdi, qəbul edirdi onu ki, mən qəbul edirəm ki, sən bu bölgədə hökmüdarsan. Kimsə adı? Yoxca xəlifənin ixtiyarı yox idi ki, dövlət o idarə eləmirdi ki, xəlifə yalnız dini məsələlər üzrə məsul şəxsidir. İndi bunlar nə xəlifə, bilmirlər xəlifə nədir, bilmirlər İslam dövləti nədir, bilmirlər həmin dövrdə doğrudan da əgər ərəblər bizi istila eləmişdir və bu səlcuqlar harada hökumət deyildilər? Harada? 9-cu əsrdə. Bu, buralarımız səlcuqların deyildi. Axı, bir tarixə bir baxmaq, söz deyəndə bir fikirləşmək lazımdır da. Babəkin üzərinə gələn qoşunun başında kim durmuşdu? Akşin. Akşin kim idi? Azərbaycan Türkü. Akşin sonda gəldi də. Ondan əvvəl nə qədər oldu? Hə, ondan əvvəl bir ordu. Və bu Babək Azərbaycan hansı kəndini ərəb istilasından qutarıb? Babək 9-cu əsrdə Bəz qalasında oturanda müsəlman qoşunları əlhamdülillah İspaniyada tutmuşdular. Orta Asiyada tutmuşdular. Bütün Qafqazda tutmuşdular. Azərbaycan tutmaq problemi var. 9-cu əsrdə Azərbaycan tutmaq problemi var idi. Hər halda artıq diyə deyirlər ki, bu mübarizə gedirdi. Bu elə şeylər deyil. Nəyə qarşı mübarizə apardınız? Mən başım çıxdı. Müsəlmanlığa qarşı mübarizə apardınız sən? Dövrünə görə Babək də o ideoloji müstəqbəl aparıcı var. Hansı ideoloji? O təriqət lideri Babək. Hürrəmi təriqət. Məsələn, bugün Azərbaycanda əhalinin hamısı şiədir. Xeyr, əlbəttə. Hamı sünnüdür. Hamı dünyanın hansı müsəlman ölkəsində əhalinin hamısı eyni təriqətdədir. O zaman da Azərbaycanda indikindən fərqli olaraq yüzlərlə təriqət var idi. Ondan çoxusu qadağan olundu, çoxusu Babilər var idi, Zahirlər var idi, Hürrəmlər var idi, Məzdəkilər var idi, o var idi, bu var idi. Hürrəmlər bir təriqətdir, Babək təriqətin rəhbəridir. Əgər sən bir təriqət rəhbərini, buna niyə milli qəhrəman, milli sözü buraya soxuşdurursan? Sən dinin təriqət qəhrəman, mən də qəbul edib ki, öz təriqətin qəhrəmanı. Və həmin təriqətdə yalnız Azərbaycan türkləri yoxudur ki, ən çox o təriqət hindli müsəlmanlar, Pakistanlı müsəlmanlar, Əfqan müsəlmanlar, Fars müsəlmanlar. Çünki məzdəkilik hərəkatın əsas ideyaları atəşpərəstlik və buddizmlə bağlı idi. Əvvəlcə bir baxın görün, Hürrəmi nə deməkdir? Sonra onu gətirin, zorla soxun bizim tariximizə. Deyin ki, Azərbaycanlıdır. Və bu da, tarixdə bu özdə türk deyil, milliyyəcə də türk deyil. Milliyyəcə puşturdur, adı Babok Hasandır. Təbii ki, Məzdəki hərəkatın nümayəndəsi olduğuna görə... Onun zəhmət olması mənbəsində bizim tamaşaçılarımıza deyil. Azərbaycan Sovet Ezilabiyyəsi. Amma siz eyni zamanda bildirirdiniz ki, elə bu Sovet ideologlarının fikirləşdiyi bir personajdır, Babək qəhrəman. Bəs yaxşı eyni şeyi niyə həmən kompetisi yazıblar? Çünki niyə də? Burada tarix var, tarixi heç kəs tərif edə bilər. Təbərinin kitabında bunun adı Babok Hasandır. Məsələn, Babək deyirik. Babək türk dilində nə deməkdir? İzləyəndə nə deməkdir? Rastıma gəlməyir Babək sözü. Aysun, nəyə görə 39-cu ilə qədər Azərbaycanda heç kəs Babək adında bir adamın olduğundan xəbəri olmayıb? Yalnız Bartol Babək haqqında bir də balaca bir proşo yazıb 9-10 səhifə. O proşo məndə var. Ondan sonra xalq bilib ki, sən demə 9-cu zədə ərəblər ki, müsəlmanlığa qarşı vuruşan bir adam olur. Daha doğrusu müsəlmanlığı İslamın daxilində razılaşmayan təriqət baxımından necə ki indi Vəhabilərlə biz razılaşmırıq, Vəhabilər Şiələrlə razılaşmır, Şiələr sünnünə yaraşmır. O vaxtda təriqətlə bir-birinə razılaşmırdı. Hürrəmində də bir təriqət idi və Babək Bəz qalasında bir dəfə də ayağını kənara qoymur, gecələr hücum edirdi. Bir dəfə gündüz hücuma gedib orada da məğlub olub, həmin gecədə qaçıb gedib. Yəsən. Arvadı da ermənidir. Sumbat da arvadın dayısını da götürüb iki uşağını, bax o bizim uşaqları arvadlar qalıb orada. Bəz qalasında sonra müsəlman qoşunları hücum edib Bəz qalasında darmadağını dağıdıb orada qalan. Çünki Babək edən önce başsız qaldılar. Bir adam öz döyüşçü qardaşlarını qoyub qaçıb. Koroğlu, Koroğlu necə silahını götürüb nicana gedirib pambıq əyməyə. Eləcə də Babək, gecə ilə çıxıb qaçıb. Bunu mən demirəm ki, bunu elə Zeyb Günadır yazıb. Sən qəhrəmanın qaçıb gecə, əsgərin qoyub qaçıb. Erməni əsgərləri kimi, necə erməni əsgərləri, zabitləri qaçdılar, əsgərlər qaldı küçədə. Mənim zabitim qabaqda gedirdi, Tərlan Musayev, Hikmət Mirzəyev, qabaqda gedirdi. Sinəsi verdi güllərin qabağına ki, məndən qabağa keçmə. Qəhrəman belə olur, qəhrəman yoxdur, gecə ilə tüpürüb damağını qaçmaz ki, amma sən onu qəhrəman kimi sizi seç. Köroğlu da qəhrəmandır. Köroğlunun ən məşhur söz nədir? İgidlik, 10-du 9-u qaçmaq, bir də gözə görsən bunu. Get ki, bu qəhrəmanlıqları elə, necə bacarsın? Çox sağ olun, nə qəhrəman, nə zədək ki, Rusya Erməniyə qarşı bunu bu harbi aparan Cavad xan dünən olub.
Şeyh Şamil olub. Sən bunu niyə qəbul edə bilmirsən? Nadiri niyə qəhrəman seçə bilmirsən? Qacarı niyə qəhrəman seçə bilmirsən? Sənə nə mane olur ay Azərbaycan türkü? Öz millətindən Rusa və Erməniyə qarşı müharibə aparan bir adamı ideal seçmək sənə nə mane olur? Gedib tarixin küllüyündən bir dənə ərəb, lav, ərəb istilası. Ərəb istilası qutardı da. Biz neçə il Rusun istilasında? 300 il. İndi qanmayın ərəb gəlib bir də biz istila edib. Əl çəlməyəcək ərəbdə. Yox, onların dövrü artıq bitib. Kimin dövrü? Hədə o bitib deməli, şey də bitib da, köpəmək də bitib, nəyəsə pabəcək, o kesin ərəbinin vırsın da. Ümumiyyətlə, Sərdar bəy, biz bəzən qınırıq, məsələn, Rusiyanın özündə bir dövlət olaraq, bizim vətən Azərbaycan olaraq, bir türk olaraq marağımızdadır, mübarizə aparırıq və yaxud da bizim babalarımız, məsələn, deyək ki, başqa imperiyalara qarşı, bizim özümüzün də imperiyalarımız olub. Bravo, mən bu arada bir babəcdən danışmıyorsam, babəcdən vicdanla danışır, babə sən yadına düşür. Mən körlərdən, kimisə yatıb, çünki niyə? Qəhrəman sənlə yatıb duran adamdır. Səhər də duranda düşünürsən, axşam da duranda düşünürsən. Əsl milli qəhrəman budur. Kim? Mübariz. And olsun Allah, mən mübarizin şəklini görəndə, mütamadıq yarıma düşür, şəklin də dönür, ürəyim dağa dönür. Bu adam qəhrəmandır da, qardaşım. Babəki nə edirsən? Mübariz de da. Sənə qəhrəman lazımdır, buyur mübariz. Müasir dövrdə canlı, tək. Gedib girib, düşmənin nə deyib ki, mən utanıram Qarabağın işğal altında olmasın, yaşamaqdansa ölmək yaxşıdır. Sənə belə bir adam lazımdır, yoxsa arvadını götürüb, tərəfdarlarını başlayıb aradan çıxan? Seçdə qəhrəman, tarixində o qədər görkəmli insanlar var, gedib yapırsan, babədən əl çəmirsən. Babədə səni uçuruma barır, səni mərd edə bilmədin, soğuk dökmədiyin vaxtında qaldın kölə, azadlığı istəyə bilmədin. Sərdar bəy, maraqlı müsahibə üçün sizə təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Amma yenə biz... deyirəm, kim istəyir babakı qəbul eləsin, kim istəyir kör oğlun qəbul eləsin, kör atın kördən albəndə olar. Yapış, deyək, kör körün ətəyindən yapışanda hamısı uçuruma düşər. Mən deyirəm ki, bir gözlüyün ətəyindən yapışın, bir həqiqi qəhrəmandan, Şeyx Şamildən yapışın, Mübarizdən yapışın, Cavad xandan yapışın, Nadirdən yapış, Qacardan yapış. Sən Qacarı Fas işğalçısı adlandıranda heç var Rusun işğalından qutara bilməzdin. Vaqifə sən heykəl qoyanda heç var Azərbaycanda separatizmin kökünü kəsənməzsən. Söhbət Molla Pənah Vaqifdən gedir. Bəs kimdən gedir? Dövlət səviyyəsində hal-hazırda Şuşada onun məqbərəsinin açılışı olur. İndi dövlət səviyyəsində bir komissiyaya da Vaqifin Dağlıq Qarabağın Azərbaycanın qoparılması xidmətlərini araşdırır. Bağa görə Vaqif hansı işlər görür. Onu tarixlə maraqlanan şəxslər bilirlər. Amma mən də deyirəm sən də bildin. Dövlət adamları yox, əgər sən dövlət adamı bilmirsən, onda deyib ona heykəl qoymamalıdır, abidə qoymamalıdır, bilməli. İndi biz gəl bu da olduğu şey Məmməd Əmin Rəslan düşmən adlandır, Şamiyan da xalqımızın böyük rəhbəri. Eyni xalq nədən ki, müstəqillik Sovet hökumətinə şuurdan heç fərqlənmirik. Şamiyana heykəl qoyuruq, Məmməd Əmin də adının çəkməyə qadağan eləyirik. İndi də Vaqifə heykəl qoyuruq, Qacar deyir ki, işğalçıdır, gəldi Qarabağı tutdu. Mən sizin o fikrinizlə... Anlamaq olmur ki, bu nə millətdir? Mən sizin o fikrinizlə tamamilə razıyam. Siz bir müsahibələrinizin birində demişdiniz ki, biz Azərbaycan xalqı olaraq, məsələn, olub ki, uzun illər boyu xalq qəhrəmanlarını söymüşük, amma xalq düşmənləri qəhrəman edilmələr. Hörmətli tamaşaçılar, hörmətli kanalın izləyiciləri, bu gün bizim %100 siyasət proqramında qonağımız Azərbaycan Milli Demokrat Partiyası, üzr istəyirəm. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cavlaoğlu idi. Biz Sərdar bəyə öz təşəkkürümüzü bildiririk. Çox maraqlı müsahibəsinə görə izləyicilərimizə də söz veririk ki, çalışacağıq mümkün qədər Sərdar bəyə tez-tez sizin qarşınızda müsahibələrimizlə, maraqlı söhbətlərimizlə qarşınızda olaq. Çox sağ olun Sərdar bəyə, təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Hörmətli izləyicilər, yayınımızı bəyənin, paylaşın və bizi izləmədə qalın. %100 siyasətlə həftə içi 5 gün, hər gün səhər saatlarında sizin görüşünüzə gələcək. Özünüzə yaxşı baxın, sağ olun. Və kanala baxın. Bəli.